Şəkildəki varlıqların adlarını deyin, seçilmiş hərfləri səsləndirin. Yenə bayaqki tapşırığımıza bənzəyir, hətta demək olar eyni tiplidir. Ondan öncə yenə böyük hərflə kiçik hərflə yazılışlarına diqqət eləyək. Böyük l, kiçik l, böyük o, kiçik o, böyük ö, kiçik ö, böyük ı, kiçik ı, böyük c, kiçik c və böyük h, kiçik h varı unutmaq olmaz və qəti şəkildə unutmaq olmaz. Olmaz. Bular sizə boş yerə kitabın bir küncündə verilmir. Bizə, sizə öyrənmək üçün və öyrətmək üçün verilir. Deməli, şəkildəki varlıqların adı. Birincidə nə görürük uşaqlar? Hamımız tanıyırıq. Limon. Limon meyvədir, sitrus meyvə. Ən çox ə, hansı bölgədə yetişir? Bəli, cənb bölgesində. Limonda fərqlənən hərf l hərfinisdi. Fərqləndirilən hərf. İkincisi, bəli, bəziləriniz deyə bilərsiniz, taxta görürük, müəllim. E, taxtaya bənzəyir. Düzdür? Amma bu ağaclardan hazırlanan odundur. Yəni e, əgər bir evdə İstədiy sistem yoxdusa və yaxud varsa da ə, sadəcə keçmiş illərə qayıtmaq istəyirsə, bunda ağacları doğrayıb bu şəkildə odunlar hazırlanır və sobaya atılır. Sobada alov qalandır və həmin odunlar alovun içinə atılır. Bu isə alovun tez sönməməsi üçündür. Yəni əgər, yəni alov öz özüsündə nə olur uşaqlar? Alovu yaratmaq üçün nə sə lazımdır? Bombucdu odun atılır. Və odun da alışır, yanır. Yenə bu odunlar külə döndükdən sonra yenə yeni odunlar atılır. Bu şəkildə soba alovla qərq olmuş olur. 3-cüdə heyvan görürük yenə. Ördək. A odunda fərqləndirilmiş hərf o'dur, onu demədik. 3-cüdə ördək görürük. Ördəkdə fərqləndirilmiş hərf ö hərfidir. Daha sonra turp. Turp tərəvəzdir. Tərəvəzlerimizdən biridir. Fərqləndirilmiş hərf t hərfidir. Cücə. Görmüşük bəzilərimiz. Bəlkə də çoxumuz, bəlkə də hər birimiz bilmək olmaz. Cücənin birinci fərqləndirilən hərfi c hərfidir. Daha sonra burada a digərlərindən fərqli bir şey gördük. Bu insandır. Bəs hansı peşə sahibidir uşaqlar? Bəli, həkimdir. Çünki biz onun formasından, geyimindən görə bilirik ki, həkimdir. Həkimin fəqidlənmiş hərfi h-dır. Afərin. Aha, burada əgər bu sözləri hecalara ayırsaq, li-mon, o-dum, li- dək turp elə bir hecadı çünki bir saiti var. Baxın. Cəmi bir saiti var. Bir hecadı. Cücə. Hə, kim? Hər birini hecaya ayırdıq. Burada üçün xətimiz var yenə bayaq A hərfinin digər hərflərlə birləşməsi idi. İndi isə N, yəni n hərfinin digər hərflərlə birləşməsi. N A-dan əvvəl gələrsə M ədən əvvəl gələrsə yığdan. Sonra gələrsə n böyük hərf olarsa bu şəkildə. İndi isə nə verilib tapşırığımızda şəkillərin altında verilmiş sözləri oxuyun. Onları ilk hərflərinə görə uyğunlaşdırın. Bəli. C lal. Görürsüz insan adıdır. Ona görə nə olur? Böyük hərflə yazılır. Lalə böyük hərflə yazılıb. Tahir böyük hərflə yazılıb. Hər birində Cəlaldə C böyük hərflə yazılıb. Lalədə L böyük hərflə yazılıb. Tahirdə T böyük hərflə yazılıb. Çünki insan adları böyük hərflə başlayır yazılmağa. İndi deyir ki, şəkillərin altında verilmiş sözləri oxuyun. Oxuduq Cəlal, Lalə, Tahir. Onları ilk hərfinə görə uyğunlaşdırım. T e l e f o n c o r a b l e n t bir sayt var deyə ona görə ə, tək hecəli sözümüz oldu. Deməli, ilk telefon sözündən başlayıq. Telefon sözü hansı hərflə başlayır uşaqlar? T hərfi ilə. Doğrudur. Corab sözü hansı hərflə başlayır? J hərfi ilə. Doğrudur. Nənsiz hansı hərflə başlayır? L hərfi ilə. Doğrudur. İndi biri t ilə başladı, biri c ilə başladı, digəri isə l ilə başladı. Biz bunları necə uyğunlaşdıraq? Cəlal hansı ilə başladı? C. Lalə, M, Tahir, t. Avtomatik tapdıq. Biz də uşaqlar. Cəlalla, corab, ikisi də C hərfi ilə başlayır. Tahirlə, telefon, ikisi T hərfi ilə başlayır. Laləylə, lent, ikisi də L hərfi ilə başlayır. Və nəhayət olaraq bölməmizin ilk mözusunun sonuna gəldik. Yəni ailə və məktəb mözusunun sonuna gəldik. Buradakı sonda sözləri oxuyuruq. Tor t o r tor. Bir hecalıdır çünki bir saitimiz var. O. Torba. Görürük 2 dənə saitimiz var. 1 2 O və A. O və A. Daha sonra tar. Tarda bir saitimiz var və bir hecalıdır. Sə tar. 2 saitimiz var. Ə və a saitləri. Tac yenə bir hecalıdır. Ə e tac 2 saitimiz var. Yenə də 2 hecalıdır. Hə lə 2 ə səiti gördünüz? 2 hecalıdır. Tə lə 2 hecalıdır. Hər tək hecalıdır. Səh hər 2 hecalıdır. Sənə yenə 2 hecalıdır. Həsən 2 hecalıdır. Tar bizim musiqi alətimizdir. Xüsusilə də muğam. Muğamda tar, kemançı və qaval olur. Tar da bizim musiqi alətimizdir. İnternetə yazmaqla araşdırmaqla ə, tapa bilərsiz nə olduğunu ya da istəyirsiniz elə birbaşa mən göstərim. Tar bu musiqi alətimizdir uşaqlar. Bu şəkildədir. Muğamda istifadə olunur.